bugüne göre her birimizin borçlu olduğumuz şehitler ve gazilerdir. Bu zaferi bizlere onlar canları, qanları hesabına yaşattılar. Xalqımız da hiç vaxt onları unutmadı, unutulmağa koymadı. Bugün şehitlerin ruhu şaddır. Onların şad ruhuna ise bugün məscidlerimizde dualar oxunur. Emektaşımız Xanlar Mehdiyev ise hal-hazırda məscidlerden birindedir. Salam Xanlar, buyurun, eşidirik sizi. Hər vaxtınız xeyir Pərvin, qeyd eləmək istəyirəm ki, ölkə ərazisində bütün məscidlərdə şəhidlərimizin əziz ruhuna dualar oxunur, namazlar qılınır, ehsanlar paylanılır. Biz hazırda Heydər məscidinin qarşısındayıq. Demək olar ki, bir neçə saniyə öncə artıq şəhidlərimizin əziz xatirəsinə namaz qılınmağa başladı. Diqqət çəkən bir məqam da o idi ki, bura gələn vətəndaşların böyük əksəriyyətini sırf qazilər təşkil edirdi. Qazilər də bu vətən uğrunda, bu torpaq uğrunda canlarından keçən şəhid qardaşlarını unutmamışlar. Necə ki, bütün Azərbaycan xalqı onları daim xatırlayır. Və qeyd eləmək istəyirəm ki, 2020-ci il 8 noyabr tarixində Şuşa işğaldan azad olundu. 30 illik həsrətə məhz şəhidlər, qazilər son qoydu. Bütün Azərbaycan xalqı bir oldu və o birlik həmişə daim olacaq. Necə ki, indi var. Biz öz çəkilişlərimizi davam etdiririk və növbəti buraxılışlarda daha ətraflı məlumat sizə çatdıracağıq. Təşəkkür edirik, xanlar.